Cause I can fly, I can fly, I can fly, yeah. I can fly. Adım götürmesi Monroe'dan Monroe. Dindikat ederim ömür boğular. Kansadık bu mühteşem oynuyor. Zobic zərbəsi Orxan topu qaldı. Senyor sağ ayağına çəkib zərbə vura bilər. Elə dediyim anda zərbəni də vurur Orxan Sadıqlı. Yaxşı oynadı Orxan Sadıqlı. Cavid Çinov iki futbolçunun arasından. Cavid qapıya doğru zərbə vurmaq Orxan Sadıqlı imkan vermir. Aralaz Abdullayev daxil oldu. Qapıya doğru zərbə Orxanın ikinci sevi diqqət çəkir. Üçün uzaqdan zərbəsi son anda Orxan Sadıqlı komandasını qoldan xilas edir. Zərbə indirir Reşad və yenə də qalkiper Orxan Sadıqlı reaksiya ilə. Kintana'dan aldatıcı hareket. Kapı karşısına gönderdi. Ve Orhan Sadıklı.
sad, I can't survive. Barədə düşünmür, yalnız müdafiə qurur. Rüfandan sol ayaqla ötürmə qədər də yaxşı deyil. Rüfan, Orxan Sadıqlı. Orxan Sadıqlı yumruqlar ilə topu cərmə meydana. Topu yaxşı boş zonaya göndərilir qapçı. Burada düzgün Oyundan kənar vəziyyət var. Bacarsın atan hücuma dəstək. Qapı qarşısına göndərilən top var.